Bu günlər bildiyiniz kimi Şəban ayının əziz günləridir. Şəban ayı çox əzəmətli aydır. Bu ayda ibadətin savabı digər aylardan daha çoxdur. Bu ayda etdiyiniz itaatlər savab cəhətdən daha çox dəyərlidir. Həmçinin bu ayda bir çox mövlüdər var idi. Bir neçəsi keçdi, bir neçə mövlüd də qabaqdadır. Allah Taala Keçən günlərimizi, gələn günlərimizi inşallah xeyirli eləsin. Keçən günlərimizdə etdiyimiz günahları bağışlasın. Bildiyiniz kimi dünən İmam Zeynul Əbiddin Əli əleyhissəlamın məvlud günü idi. Bu həzrət 4-cü imamımızdır. Həzrətin özünə xas təbliğ üslubu olub. Bildiyiniz kimi hər bir imamın öz zamanəsinə uyğun olaraq təbliğ uslubu olur. Bir imam öz zamanasına uyğun səxavəti ilə insanları dinə dəvət edib və onlara dini çatdırıb, qulları azad edib, onlar üçün dini təbliğ edib. Bir imam qiyam edib. Bir imam insanlara dini öyrədib, bir mədrəsə açıb, minlərlə tələbə yetişdirib və o tələbələri müxtəlif şəhərlərə göndərib. Onlar da müxtəlif şəhərlərdə insanlara İslam dinini çatdırıblar. Hər imam birdir, öz zamanəsinə uyğun təbliğ üslubu ilə İslam dinini təbliğ edərək insanlara çatdırıb. O imamlardan biri də İmam Zeynolabidin əleyhissalamdır. İmam Zeynolabidin əleyhissalamın zamanəsi də çox çətin zamanadır. Kərbəla hadisəsindən sonra İmam Zeynolabidin əleyhissalam çətin günlər yaşlayır atasının yaxınlarının əzası və ondan sonra neçə illərlə çətinliklərlə yaşayır. Və həzrət bir neçə üslubdan istifadə edərək İslam dinini insanlara çatdırır. O üslublardan biri də dua vasitəsiləndir. İmam Zeynolabidin əleyhissalam dualar vasitəsilə İslam məarifini insanlara çatdırır. Həzrətin bir kitabı var, səhifə-i səccadiyə bu kitabı tərcümə də ediblər. Alın, oxuyun. Çox gözəl dualar var bu kitabda. İnsanın Allahla danışmağı necə olmalıdır? İnsan Allah'a necə gözəl bəndə olmalıdır? Bu kitabda çoxlu dualar var bu barədə. Qeyd etdiyimiz kimi imamlar hərəsi öz şəraitinə uyğun təbliğ ediblər. Hamısı bir zamanda yaşasa idi eyni cür təbliğ edərdilər. Sadəcə olaraq şərait zəmana fərqli olduğundan imamlar da fərqli üslublardan istifadə edib təbliğ ediblər. İmam Zeynolabidin Əli salamın üslublarından biri də qeyd etdiyimiz kimi dua üslubu idi. İnsanlara dini etiqadlarını, əxlaqı, müxtəlif mövzuları dua vasitəsi ilə çatdırırdı. Bu gün bizim mövzumuz İmam Zaman əcəllallahu təala faracəhu şərif İmam Zeynolabidin əleyhissalamın dualarındadır. Yəni görək İmam Zeynolabidin əleyhissalam dualarında İmam Zaman haqqında nə buyurub. Bir çox dualar fəqərlər bu barədə buyurulub. Mən bu gün inşallah sizinlə onlardan bir neçə fəqərinə işarə edəcəm. İmam duasında buyurur: "Allahumma ya Rabbi nashku." Ey Allahım, ey Rəbbim, "Allahumma" deyir Allah'a munacatla, nida edir. "Ya Rabbi" tə'kid üçündür. Yəni ey Allahım, ey mənim sahibim, ey məni idarə edən. "Nashku geybatan nabiyna." Peyğəmbərimizin yoxluğuna ağlayırıq, nalə çəkirik narahatıq. Yəni peyğəmbərin yoxluğundan sonra biz Əhləbeyti ilə belə rəftarla eddilər. İmam stil bunu çatdırsın. İnsanları oyatsın. İnsanlar biz ki görürsüz, Əhləbeyt peyğəmbərin ailəsiyik. Peyğəmbərdən sonra bizlə belə rəftarla elədilər. Ardında buyurur və qilləta nasrena. Bizim köməkçilərimizin azlığına narahatıq və kasratə aduvina düşmənlerimizin çoxluğuna narahatıq və şiddətə zamanə əleyna zamanən bircür dəyişiblər bizim əleyhimizə insanlara çatdırıblar hər şeyi insanlar pisi yaxşı, biz yaxşıları pis bilirlər bax bizim zamanımızda həmin zamanət və vuqo'al fitnə binə fitnələri bizə qarşı yönəldiblər. Tarix boy belə olub. Əhli Beytlə bu cür davranıblar. Əhli Beyt davamçıları ilə də bu günlər axirə zamandakı İmam Zaman əcəllallahu təala fərəcəhu şərifin qeyb zamanındayıq. Bu həzrətin dostları ilə, yaxınları ilə də bu cür davranırlar. Fitnələr onların əleyhinə onların abrını aparmaq üçün O qədər tarixdə biz görürük imamların zamanında baş verib. Əli alayihis salam insanlara o qədər pis tanıtdırılmışdı. O qədər insanlar Əli alayihis salam haqqında pis düşünürdü. Əli alayihis salamı məsciddə şəhid eləyəndə dedilər ki, "Əli məsciddə nə edirdi?" Əli bəy namaz qılırdı. Bu günləri düşmən düşmən mediyası haqqı buzur, haq tanıtdırır. Yalan məlumatlar, olmayan hadisələr haqq qəhlənə nisbət verir və insanların gözündən salır. İmam da bunu deyir doğasında. İmam buyurur ki, bizim düşmənlərimizin çoxluğu, fitnələrin bizim əleyhimizə olması və təzahurül xalq əleynə insanları bizə qarşı qərar verirlər. İnsanları bizim əleyhimizə qoyurlar. Ardında iman buyurur. Allahumma salli ala Muhammadin ve ali Muhammad. Qeyd etdiyiniz kimi İmam Səccad duaları ilə bizlərə təbliğ edib, dualarında bir şey rast gəlir ki, hər duanın əvvəlində, axırında, ortasında İmam salavat deyir. Çünki duanın qəbul olma e, səbəblərindən biri də salavatın o duada deyilməsidir. Wa farrij zalika bi farajin minka tu'ajjiluh Yəni peyğəmbər adına peyğəmbərə salavat göndər. Onun son həccətinin zuhurunu təcil elə və nasri və haqqi tüzhürühü ilah-ı əşkəmevi, yəni İmam zamana göndər. Onun haqqını zahir elə. İnsanlara aşkar elə. İnsanlar bilsinlər İmam zaman haqqdır. İnsanlar bilsinlər müctəhid haqqdır. Alim haqqdır. Nahaq sözlər onların barəsində danışmağının insanların fikri dəyişilməsin. Əzizlərimiz, diqqət eləsin, imamın sözləri abest deyil. Bu sözlər qiyamət gününə qədər keçərlidir. İmam duanın ardında belə buyurur. İmam zaman əd-dillallah təala fərəcə-i şərifə xitabən o həzrəti bizə tanıtdırarkən: "Allahumma salli alal hujjatika qaimil mehdi'l muntazir." Allahım salavat göndər öz həccətinə və o həccət ki, qiyam edəcək O əgəhjəti ki, qiyamdə bütün insanlara hidayət edəcək və biz insanlar onunla təzriq, onu gözləyirik. Salavatullah alayhi mecmaîn. Onların hamısına, Əhləbeytin hamısına öz salavatını göndər. Ardında imam buyurur: "Allahumma valiman walahum. Allahım, Əhləbeytə dost olanlara dost ol. Onların dostlarını qoru. V adiman aadahum, Allahım, onların düşmənləri ilə düşmən ol. vənsur men nasarahum onlara kömək edənlərə kömək et. vaxsul men khazalahum onları xar etmək istəyənləri xar elə. val an men zalamahum hər kəs onlara zülm eləmək istəsə onlara lənət elə, öz lənətini lə göndər. va'ccil faraj ale Muhammed. ale Muhammədin İmam zamanının zuhurunu təcil elə. vənsur şiiəti ale Muhamməd. Peyğəmbər və ali peyğəmbərin şia lərini, tərəfdarlarını, dostlarına kömək elə və əhl-i ədaa onların düşmənlərini hələk elə, aradan apar. Və ali Muhamməd və zuqnü rüyyət-i qaim-i ali Muhamməddir bizə İmam Zaman ağanı görməyi nəsib elə. O həzrəti görək. O həzrət zuhur eləndə ona labeik deyək, onun yanında olaq. Axirəz zamanın fitnələri çətindir. Hər kəs o fitnələrdən uzaq çıxa bilməz. Diqqətli olmalıyıq. Həlayiləyə salam buyurur ki, fitnə zamanı o 2 yaşlı dəvə kimi oldu. Nə ona minmək olur, nə südünü sağmaq olur, nə də ondan onun yununu qırsmaq olur. Heç nəyə istifadə olunmur. Gərək biz də diqqətli olaq, özümüzü qoruyaq və cə'lmi min ətbahi bizi imam zamana tabe olanlardan qərar ver. O Hazratin davamçılarından qərar verir. Və əşyaihi və rabiina bi fe'lihi. İmam zaman hər nə iş görsə, biz hər nə iş görsək, biz İmam zamandan razı olaq, İmam zaman da bizdən razı olsun. İmamın bu barada duaları çoxdur. Mən bu qədərlə kifayətlənirəm. Siz əzizlərə bu gözəl məkanda dua açan, siz də dualarınızda bizləri unutmayın. Allah təala hər birinizin dualarını